Deyir, bir nəfər susuzluqdan yanır, Yezid qoşunundan biridir. Susuzluqdan yanır və gəldi, deyir, çatdı, İmam Hüseyn baxır. İmam Hüseyn su qabını ona uzatdı, dedi ki, iç özü. Bu deyir, götürdü həyəcandan, o su çalxalanır, içmək olmur. Böyük su qablarında elə olur. Çalxalanır, içə bilmir. İmam dedi ki, narahat olma, aram ol, iç suyu. Gördü ki, yox, həyəcanlıdır. Deyir, götürdü tuluğu su qabını əlinə İmam Hüseyin özü, saxladı, dedi, bax, iç, aram, suyu içirtdi ona. Dünyada belə adam tanırsınız ki, qatilinə su içirtsin. Hüseyin eləyən bu. Bu kişi vəzifə uğrunda dava aparıb. Bu kişi dünya məqamı uğrunda dava aparıb. Bu dəyər göstərib ki, bax, biz necə dünya istəyirik, hansı dünyada yaşamaq istəyirik. Qatilinə su verəcək qədər mərhəmətli, mərd, böyük şəxsiyyətə malik olan insan.